Sizcə Elvar Vəliyevin yenidən vəzifəyə qayıtmamasının əsas səbəbi nədir? Ümumiyyətlə, bu iyulun 3-dən bu tərəfə keçən müddət ərzində bu icra başçısının dəyişilməsi məsələsi mən elə düşünürəm ki, tez olmalı idi. Çünki 50 gündən çoxdur, 400 minlik bir şəhər, həm başsız qalıb, şəhərin çoxlu problemləri var, şəhər xaraba gündədir, yolları bərbad. Nə bilim, kanalizasiya və su sistemləri çəkilir, yenilənir. Ona görə də şəhər başsız buraxılmamalı idi. Və o hadisə baş verən gün, məncə, heç olmasa bir əvəzedici Bakı şəhərində olduğu kimi təyin olunmalı idi. Sonra da icra başçısı təyin olunmalı idi. Amma yenə də bu qədər müddətdən sonra olsa belə, mən Gəncə şəhərinin icra hakimiyyətinin başçısının dəyişməsi məsələsinə müsbət hadisə kimi baxıram. Yeni təyin olunanın kim olmağından söhbət getmir. Kim olur olsun, Elmar Vəliyev kimi olmayacaq. Sizcə yenidən Elmar Vəliyevin geri dönməməsini səbəb onun səhhəti ilə bağlı problemlərdir, yoxsa həqiqətən də yerli sakinlərin yəni fikirləri, istəkləri nəzərə alınıb? Mən inanmıram ki, yerli sakinlərin, gəncəlilərin istəkləri nəzərə alınsın. Çünki indiki hakimiyyətin kursu insanların rəyinin tamamilə tərsinə hərəkət eləməkdir. Sadəcə düşünürəm ki, Elmar Vəliyev bu 50 günlük müddətdən sonra ayağa durdu və onun artıq normal səhhətinə qovuşduğu, sağlamlığına qovuşduğu haqqında videolar paylaşıldı. Bunun da təsiri böyük oldu. Yəni, hakimiyyət göstərdi ki, yəni düzdür, vuruldu Elmar Vəliyev. Amma Elmar Vəliyev yenə ayaq üstədi, ondan sonra da rahat dəyişdi. Yəni, Elmar Vəliyevdən xəbər yox idi deyə mən elə düşünürəm ki, dəyişmirdilər ki, bu artıq xalqın dediyi kimi olardı. Amma Azərbaycan hakimiyyətində bunun analoqu var. Yəni, bir çox hadisələrdə o zaman yadınızdadırsa baş prokuroru döymüşdülər Əlim Ömərovu otağında Rövşən Cavadovun adamları Heydər Əliyev dərhal baş prokurorluq işdən çıxartdı. Və baş prokurorluqda Eldar Həsənovla İsa Necəfovun arasında problem var idi. Heydər Əliyev dərhal onları çıxartdı. Yəni, əgər dövlətdə idarə edici mövqədə olan Gəncə kimi, Bakı kimi böyük şəhərlərin icra başçıları, digər rayonların icra başçılarına şillə atılarsa, döyülərsə, onlara əl uzadılarsa, onlar xalqın içində açıq şəkildə təhqir olunarsa belə o adamlar vəzifədə qalmamalıdır. Çünki dövlət hakimiyyəti avtoritet və nüfuz tələb edən bir şeydir. Ona görə mən elə hesab edirəm ki, Elmar Vəliyev nəinki Gəncə şəhər icra hakimiyyətinin başçısı, ümumiyyətlə hər hansı bir vəzifəyə təyinatı indən sonra biraz mümkün görünmür. Çünki o son dərəcə ağır bir şəkildə vurulmuş və münasibət göstərilmiş bir adamdır. İndən sonra o öz sağlığının bərpasından məşğul olsa, məncə daha yaxşı olur. Və sonuncu sual, yeni təyin olmuş icra başçısı sizcə qismən də olsa mülayim xarakter göstərəcək kimi, yəni həm fəaliyyətində, həm şəxsi keyfiyyətlərində. Çünki öncəki hadisə artıq ən azı onu biraz demək olar ki, qorxutmalıdır. Demirəm qorxutsun, mən istəmirəm Azərbaycanı idarə eləyənlər və Azərbaycanın şəhərlərini idarə eləyən icra hakimlərini rahat yatsınlar, qorxsunlar. Yəni, bu belə olmamalıdır. Yəni, qorxursanız, sən necə idarə edə bilərsən Gəncə boyda şəhəri? Amma bütün hallarda Elmar Vəliyevin hadisəsi, Elmar Vəliyevin başına gələn hadisələr mənim düşüncələrimə görə Azərbaycanda yeni bir siyasi mərhələ başlatdı. Yəni, Elmar Vəliyevə münasibət, o atılan güllələr ortaya qoydu ki, Azərbaycan xalqınla hesablaşmaq lazımdır. Məncə, yeni gələn icra hakimiyyətinin başçısı Gəncənin gərginliyini ortadan götürməlidir. Gəncə həmişə kritik şəhər olub. Gəncə həmişə narahat şəhər olub. Gəncədə rahat adamlar olanda Gəncə rahat olub. Məsələ, Eyvaz Babayev kimi bir icra başçısı var idi. Və yaxud da ki, deyək ki, Mürasim Daşdəmirov var idi. Və yaxud da deyək ki, Eldar Əzizov var idi. Demirəm, onlar yaxşı idi. Onlar da normal icra başçıları kimi zalimliqla, zülümlə məşğul olublar. Amma Gəncə bu qədər narahat olmayıb. Digər icra başçıları kimi Azərbaycanı idarə edən zümrənin fikirləri onsuz deyinidir. Amma yeni başçı mütləq Gəncəliləri rahatlatmalıdır. Mütləq cəmaatın içinə çıxmalıdır. Və mütləq o şəhəri həqiqətən cəmaata xidmət edəcək şəkildə idarə eləməlidir, xidmət eləməlidir, gəncəlilərin sevgisini qazanmalıdır. Gəncə rahatlayarsa, məncə Azərbaycan da rahatlayacaq. O baxımdan yeni başçının işi məncə daha gərgin və daha kritik olacaq, çünki Gəncə Mingəçevir deyil. Çox sağ olun.